İsa oradan ayrılıb doğma yurduna gəldi. Şagirdləri də onun ardınca gəlirdilər. Şənbə günü olanda o sinagogda təlim öyrətməyə başladı. Onu dinləyən adamların çoxu təəccüblənərək dedi. Bu adamda belə şeylər hardandı? Bu necə hikmətdir ona verilib? Bu cür möcüzələr onun əlindən necə gəlir? Bu adam həmin dülgər deyilmi? Məryəmin oğlu, Yaqubun, Yusifin, Yahudanın və Şimonun qardaşı deyilmi? Onun bacıları burada, bizim aramızda yaşamırmı? Onların İsa'ya acığı tutdu. İsa onlara dedi. Bir peyğəmbərə öz yurdundan, qohum əqrəbaları arasından və öz evindən başqa heç bir yerdə xor baxmazlar. O, orada heç bir möcüzə yarada bilmədi. Yalnız bir neçə xəstənin üzərinə əl qoyub şəfa verdi. İsa onların imansızlığına heyrət edirdi. Sonra ətraf kəndlərdə təlim öyrədərək, oraları gəzib dolaşdı.